Şabranın Qazbabalı kənd sakinləri evlərini tərk edir. Səbəb kəndin aktiv sürüşmə zonası olmasıdır. Yanıtların intensivləşməsi ilə qalan evlərin də çökmə ehtimalı var. Sakinlər 2 ilə yaxındır çadırda yaşayan qonşuları ilə eyni aqibətdə düşməkdə qorxurlar. Ötən ilin fevral ayında Şabranın Qazbabalı kəndində 6 ev çökərək bu vəziyyətə düşüb, onlarla evdə isə böyük çatlar əmələ gəlib. Hazırda isə qarşıdan qış fəslinin gəlməsi sakinləri daha da tərəddüdə salıb, məhz bu səbəbdən də bir çox kənd sakinləri kəndi tərk edirlər. Çatlar eniş olduğuna görə yağışlar yağandan sonra onlar yığılacaq, çökmə təhlükəsi çox olacaq. Hal-hazırda kənddə əksər cəmaat elə tərk eləmək üzərədir kəndi. Qarşıdan yağışlar olacaq. Bu 6 evin yarandığı vəziyyət kimi o evlərdə bu vəziyyətə yarandı. Çox xahiş edirəm adiyyəti qurumlar buna tədbir görünsün. Evləri çökən 6 ailədən ikisi 2 ilə yaxındır ki, çadırda yaşayır. Hazırda olduğum bu çadır gün çıxdığı zaman isti, qış aylarında isə soyuqdan bu çadırda demək olar ki, qalmaq mümkünsə çevrilir. Bu ikinci çadırda veriblər, tökür damır, istidə oturmaq olmur, əqqabı çıxarmağa yerimiz yox, qazı yox, işığı, su yox, xahiş edirəm bizə köməklik olsun. Heç olmasa torpaq sahəsi verilsin. Əmirxanlı kənd icra nümayəndəliyindən evləri dağılan sakinlər üçün artıq torpaq sahəsinin ayrıldığı bildirildi. Ərazinin sürüşmə zolağında olub olmaması araşdırılır. Rəy verirlərsə mənzillərin tikintisinə başlanılacaq. Tehran Orcuoğlu, Elmar Nəbiyev, Şabran.